Azərbaycan Milli Olimpiya Komitəsi, Təhsil Nazirliyi və Gənclər İdman Nazirliyi, həmçinin Beynəlxalq Olimpiya Komitəsinin ümumdünya tərəfdaşı olan Coca-Cola şirkətinin birgə təşkilatçılığı ilə məktəblərin ən böyük idman yarışı Olimpik Muz layihəsi çərçivəsində Respublika birinciliyinin final mərhələsi keçirilib. Voleybol, basketbol, badminton, atletika və velosiped idmanı üzrə yarışlardan ibarət olan layihə Bakı, Gəncə, Sumqayıt şəhərləri və Göygöl rayonunu əhatə edib. Yarışlarda hər rayondan müvafiq idman növləri üzrə birinci yeri tutan komandalar mübarizə aparıb. Belə ki, paytaxtdan 60, bölgələrdən isə ümumilikdə 20 komanda final mərhələsində qüvvəsini sınayıb. Ötən mövsüm yalnız paytaxtı əhatə edən layihənin miqyası bu dəfə daha da genişləndirilib. Bakının 294 məktəbindən 63.504, bölgələrdən isə 112 təhsil ocağından 24.192 şagird mübarizəyə qatılıb. Olimpik Muz, yəni Olimpiya Hərəkatı layihəsinin əsas məqsədi əlbəttə ki, bizim yeniyetmələr arasında idmanı təbliğ etmək və onları sağlam həyata çağırmaq. Biz çalışacaq ki, gələcəkdə, növbəti illərdə bu tədbirin coğrafiyasını daha da genişləndirək, bizim tərəfdaşlarımıza da təşəkkür bildirmək istəyirəm. Çünki onlarsız bu tədbiri biz həyata keçirə bilməzdik. Bizim tərəfdaşlarımız da bilirsiniz ki, Gənclər və İdman Nazirliyidir, Təhsil Nazirliyidir, Coca-Cola şirkətidir. Mən onlara dərin təşəkkürümü bildirirəm ki, onlar böyük həvəslə bizim bu təşəbbüsə qoşuldular və bizim yanımızda oldular. Layihənin tərəfdaşı Coca-Cola şirkətinin Azərbaycan üzrə baş direktoru Ərdiniz Gözəl. Finalda qalib gəlmiş məktəbləri, komandaları, uşaqları, onların valideynləri və müəllimlərini ürəkdən təbrik edirəm. İnanıram ki, bu proqram nəticəsində gələcəyin uğurlu idmançıları və sağlam vətəndaşlarımızın sayı daha da çox olacaq. Olimpik Muz kifayət qədər uğurlu layihə adlandırıla bilər. Həm paytaxt, həm də müxtəlif şəhər və rayonlarda fəaliyyət göstərən məktəblərin şagirdləri Olimpiya Hərəkatına dəstək xarakterli layihədə böyük həvəslə iştirak edirlər. İldən ilə miqyası daha da genişlənən yarışlar artıq məktəblərin ən sevimli məşğuliyyətlərindən birinə çevrilməlidir. Birinci il proqram yeni idi, ona görə bir çox məktəblilərin xəbəri yox idi, amma artıq keçən il qalib gəlmiş məktəblilər, onların mükafatlandırma mərasimindən sonra artıq bu il proqrama qoşulan ərazilər və məktəblilər daha böyük həvəslə deməli proqramda iştirak edirlər. İki gün davam edən gərgin və maraqlı idman mübarizəsinə final görüşləri ilə yekun vurulub. Voleybol turnirinin həlledici qarşılaşmasında 269 və 248 sayılı orta məktəbin yetirmələri üzə gəliblər. Maraqlı mübarizənin sonunda Xətai rayon 269 sayılı məktəbin komandası qələbə çalıb. Üçüncü yeri Sabayıl rayon 236 sayılı məktəbin şagirdləri tutulur. Birincidən bura gələndən bilirdik ki, udacağıq. Mən istəyirəm ki, bütün zalda oturan uşaqlar və həmçinin başqa uşaqlar voleybolla başqa idman növləri ilə məşğul olsunlar. Daha böyük maraqla izlənilən yarışlardan biri də üçlü basketbol turniri olub. Final qarşılaşmasında 17 sayılı orta məktəbin təmsilçilərini üstələyən 220 sayılı məktəbin komandası təbrikləri qəbul edib. Üçüncü pillədə Nərmanov rayon Ankara liseyi qərarlaşıb. 20 yaşında basketbolçulardan ibarət seçmə komandanın baş məşqçisi, milli komandamızın sabiq kapitanı Tahir Baxşıyev bu layihə çərçivəsində keçirilən yarışların eyni zamanda seçim baxımından da əhəmiyyətli olduğunu vurğulayıb. Bu yarışlarda, məktəblərdə iştirak edən uşaqlar sonra da perspektivli görəndə onları biz yığmaya cəlb edirik. Əlbəttə bu yarışlar çox bir əhəmiyyəti var basketbol üçün. Badminton yarışlarında ilk üçlüyü müvafiq olaraq 104, 286 və 260 sayılı məktəbin komandaları tutub. Atletika turnirinin qalibi 160 sayılı məktəbin şagirdləri olublar. Ankara liseyi 2-ci, 145 sayılı orta məktəb 3-cü yerə layiq görülüb. Velosiped turnirində isə fəxri kürsüdə paytaxtın 114 və 29 sayılı məktəbləri ilə yanaşı Sumqayıt təmsilçiləri yer alıblar. Təntənəli bağlanış mərasimində məktəbləri uğurlu nəticələr münasibəti ilə təbrik edən Azərbaycan Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə Olimpik Muz layihəsinin yeniyetmələrin peşəkar arenada özlərini sınaması üçün əla imkan olduğunu vurğulayıb. Proqram elə rezonans doğurub ki, Azərbaycanın digər bölgələri də, digər idman federasiyaları da layihəyə qoşulmaq üçün səbirsizlənirlər, deyən Gənclər və İdman Naziri Azad Rəhimov şagirdləri bu cür yarışlarda görməkdən qürur duyduğunu bildirib. Təhsil Nazirinin müavini Firudin Qurbanov isə belə iri miqyaslı idman layihəsinin şagirdləri sağlam həyat tərzinə daha da həvəsləndirdiyini deyib. Ardınca fərqlənən idmançılar mükafatlandırılıblar. Mərasimdə Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, qurumun baş katibinin müavini, Azərbaycan Ağır Atletika Federasiyasının vitse-prezidenti Azər Əliyev, Gənclər və İdman Naziri Azad Rəhimov,
Təhsil Nazirinin müavini Firudin Qurbanov, Millət Vəkili Fuad Muradov, qadınlardan ibarət voleybol millimizin baş məşqçisi Faiq Qarayev, Olimpiya çempionları Rəfiqə Şabanova, Lyudmila Şubina, Namiq Abdullayev, Zemfira Məhdəddinova və Fərid Mansurov iştirak edib. İdmançılara kubok, diplom və medallarla yanaşı həvəsləndirici hədiyyələr təqdim olunub. Qeyd edək ki, ümumi təhsil məktəblərində bədən tərbiyəsi və idmanın kütləviləşdirilməsi, Olimpiya hərəkatının genişləndirilməsi məqsədi daşıyan Olimpik Moves proqramı Azərbaycanda 2015-ci ildən həyata keçirilir.